Xüsusi sponsor Çipsim Çipsləri. Sponsor cərrah mama ginekoloq Ayulduz Abuşova. Özəl. Çox dediniz, məni də gəl apar, məni də gəl apar, gəldim apardım sizi, gətirdim düz özələ, xoş gəldiniz. Azərbaycanın əməkdar artisti, bir könüldən min könülə, səhnəyə gəldiyi ilk gün bir könüldən min könülə aşiq olduğumuz Könül Kərimova bu axşam özəldədir. Çox təşəkkür edirəm, mən təşəkkür edirəm dəvətin üçün. Bu gözəlliyə görə, bu gözəl studiyana görə çox sağ ol. Mən təşəkkür edirəm. Həqiqətən hər zaman fərqlənib sənin gördüyün işlər. Təşəkkür edirəm. Bunu hər kəs bilir, heç kəs dana bilməz. Çox sağ ol. Və bir sözlə, nə yaxşı ki varsan. Nə yaxşı ki siz varsınız, nə yaxşı ki gəlmişsiniz, xüsusi hazırlaşmışsınız. Çox gözəl görsənirsiniz. Mən hara gəlmişəm, gör mən, nə gözəl məkana gəlmişəm. Elə ilk görən gündən verilişini çox sevdim. Minnətdaram. Belə bilirəm ki, bütün mənim sənət dostlarım da çox sevdilər, çox. İnşallah ki, yəni uzun ömürlü olsun. Çünki belə verilişlər
bizə çox lazımdır. Minnətdaram Könül xanım. Minnətdaram hörmətli tamaşaçılarımız bu axşam mahnılarını, repertuarını, maraqlı söhbətlərini dinləyib gözəl bir gün, gözəl bir axşam keçirmiş olacaqsınız. Rəqslərimiz olacaq. Könül xanımın yeni mahnıları var, hitləri var. Hansı ki illər keçməsinə baxmayaraq tamaşaçı o mahnılardan vaz keçmir də. Yəni hər dəfə deyirlər Könül xanım oxuyun da bir aləm var oxuyun. Qurbanın olum oxuyun. Bilmirəm o mahnılar çoxdur. O mahnı siyahını artırmaq olar. Bu gün o hitləri dinləmiş olacaqsınız. Dediyim kimi musiqiçi dostlarımız Yolçu bən sizi ürəkdən salamlayıram. Eşq olsun. Old Baku Dance təşəkkür edirəm. Bugün onlar sizin bir neçə mahnılarınıza maraqlı səhnəciklər hazırlayıblar, rəqslər hazırlayıblar. Sizin gözəl mahnılarınız, hit mahnılarınız, onların rəqsləri və bir sözlə bizim bu möhtəşəm səhnəmiz bir tandem şəklində tamaşaçıya gözəl bir görüntü vəd edəcək. İnşallah. Old Baku Dance minnətdaram. Növbəti mahnıda görüşmək ümidilə. Könül xanım necəsiz? Özünüzü necə hiss edirsiniz? Əhvalınız necədir? Nə yeniliklər var? Yeniliklər başlayır inşallah ki, o bayaq dediyin kimi elə istəyirəm ki, bir təzə yeni bir mahnı hazırlayıram. Getdiyim məkana daxil oluram, deyirlər, o mahnını oxu, falan mahnını oxu, bu mahnını oxu, yenə təzə mahnıya yer qalmır. Yəni, bu da ondan irəli gəlir ki, ümumiyyətlə, müğənni seçdiyi mahnılara diqqət etməlidir. Müğənnin repertuarı olmalıdır. Bəli, repertuarı olmalıdır. Hər bir sənətçi müğənni repertuarla yaddaşlarda qalmalıdır ki, heç vaxt silinməsin. Ona görə də nə gözəl. İnanın ki, mahnı seçiminə qalanda mahnı seçimində o qədər acizləşirik ki, hansı mahnını ifa edim? Artıq özüm... Mahnı tapa bilmirsiniz? Yox, tapıram. O qədər çoxdur. Fikirləşirəm ki, hamısı lazımdır. Artıq o getdiyim məkana məsləhət edirəm ki, hansı mahnı ürəyinizdən keçir, mən tapa bilmirəm. Belə, çox sağ ol dəvətim üçün. Sizin yanınızda Azərbaycan musiqisinə hələ 90-cı illərdən bu yana gözəl mahnılar bəxş edən, əsərlər bəxş edən Cabbar Musayev kimi dəyərli sənətkar vardır. Bəli. Onu ürəkdən salamlayırıq. Allah can sağlığı versin. Əlbəttə ki, həmişə söylüyürəm ki, hər bir sənətçinin, sənətkarın yanında gözəl peşəkar və bir musiqiçi, bir sənətkar olmalıdır. Çünki, bəli, yəni, yenə deyirəm, əsas nəğmələr, sənət adamının nəğmələri, seçdiyimiz nəğmələr çox önəmlidir və mən həmişə deyirəm ki, mən özümü çox şanslı sayıram ki, Cabbar Musayev, gözəl bəstəkarımız, o gözəl, o ürəyə, o qədər ürəyə, o sarı simə toxunan mahnılar yazıb ki, bəli, bəli. Mahnıların müəllifi Cabbar Musayev kimi bəstəkar, sənətkar, yəni mən daha doğrusu onun yanındayam, ona bu qədər yaxınam. Özümü həqiqətən bir sənət adamı kimi çox şanslı hesab edirəm. Nə gözəl. Bugün gözəl mahnılar eşidəcəyik, bugün gözəl bir axşam keçirəcəyik. Bir iş günündən sonra ekran başında Könül xanımın söhbətlərini və hit mahnılarını eşidib düşünürəm ki, günün yorğunluğunu bir kənara atmış olacaqsınız. Hədiyələrimiz olacaq sizə. Odur ki, proqram boyu bizi izləməyə davam edin, yenə gözəl bir mahnı eşidək. Açıq aydın eşidəcəyik, gizli-gizli eşitməyəcəyik yəni. Hamı eşidəcək. Olsun, yenə Cabbar Musayev bəstəsidir. Söhbət Cabbar Musayevdən getdirsə. Bəli, təşəkkürlər. Gəlsin gözəl musiqimiz. Seni hele de seviyorum. Sen de gizleme.
sevgimiz. Gizli gizli ben seni hele de severim. Sen de gizleme, beni sevirsen bilirim. Bir gün anla ki kavuşacağız. Sağ benim. Sizi biz hansı mahnıdan sonra sevdik? Könül Kerimova adı Azerbaycan'da hansı mahnıdan sonra, hansı işten sonra, hansı layihadan sonra sevilmeye başladı? En esası yar başına dönüm. Yar senin. Başına dönüm. Benim öz bestemdi. İlk yazdığım bestedi, musiqisi mənə aiddi. Sözleri gözəl şairimiz Zemfirə xanım Əliş kızına. Ürəkdən salamlayıram. Hə, o vaxtda deyir ki, hər işdə bir xeyir var, elə belə demirlər. İmkanım olmadığından məcbur qalıb, əyləşdim, oturdum ki, mən özümə, bəlkə özüm bacararam, mən nəsə bir zümzümə edim, bəlkə alınar, mahnı yazım, məni tanısınlar, məni sevsinlər, o sevgi, o arzu ilə. Təsəvvür edirsən, o qədər belə qəribə bir... Niyyət təmizliydi, reaksiyada aldı səndən. Yəni, çox belə bir günün, bir yarım saatin içində olub da, gecə çox kövrək notlarla mən onu yazmışam. Və səhəri canlı yayımla Azərbaycan Dövlət Televiziyasında biz onu ifa elədik. Səhər proqramında... Mahnı sevildi, hit oldu mahnı. İnanırsan, Kazım, biz o verilişdən çıxdıq artıq. İnan, dəhşət idi. Zənglər, bir əvvəl çaşdım görürsən nə olub. Telefon yox idi deyəsən, telefon az idi. Bugünkü kimi deyildi də, yəni. Yox, az idi, yəni evdə var idi də telefon. Hə, evdə. Biz gəldik, yəni üstündən 1-2 saat keçmədi. Dostlar zəng eləyir, evdən, qohum əqrəbə, nə gözəl mahnı idi, nə qəşəng idi. Bəli. Yəni, o mahnı mənim həyatımda... Vizit qardı deyək. Bəli. Öz dövrünün hiti və bu gündə... Çox böyük dəyişiklik. Dəyişiklik, çox gözəl. Köhan, bu mahnı yazırsınız yenə, yoxsa o da bir... Biraz həvəsdən düşmüşəm, yazıram. Cabbar müəllim var da, arxaya başımızın. Cabbar müəllimin yanında. Ən axırıncı yazdığım Allah bu ceyran, hara ceyrandır. Ümumiyyətlə, seyyal üzərində, yəni bu saz üslubunda, xalq musiqisinə yaxın o üslubda nə eşidirsinizsə, bilin ki, mənim öz bəstələrimdir. Belə. Sonra bir məşhur mahnı var idi. Təkcə mənim olaydın, Mürəlləmin ifası. Bax, onun da musiqisi mənimdir. O vaxtı... Köyxan, inanmıram. Yox, inanmıram. Çox mahnılar var. Sizin yazdığınız mahnılar sanki xalq mahnıları üslubundadır. Məhəbbət Kazımova yazılan mahnıydı. Onu duymaz sənətkarımız o vaxtı. Onu yazmışam mən 99-cu ildə.
Mən şok. Hə, 99-cu ildə. Mahnılar çoxdur. Sadəcə sadalamaq istəmirəm. Yəni bugün toylarda da oxuyurlar. Amma çox heyf ki, gənclərimizin çoxusu bilmir. Onu da günahı mənim özümdədir deyəsən. Zaman-zaman bunu təbliğ etmək lazımdır. İndi zamanında utanırdıq özümüzdən böyüklər yanında, böyük bəstəkarlar yanında. Təbii ki, mən bəstəkar deyiləm. Sadəcə ürəyi olan, yəni ürəyi böyük olan musiqiçi, hər bir musiqiçi nəsə bir yaza bilər. Musiqiçi, bax, çox yaxşı vurguladınız. Bəli. Həm də görünəcə yaxşı mahnılar yazmışsınız. Yar başına dönün, yəni, təkcə mənim olaydın. Çoxdur mahnılarım var. Taparam səni, Allah bu ceyran hara ceyranıdır. Ay şirinim, ay şəkərim, qız Allahın bəlasıdır gözlərin. Toylarda yəni bilirlər. Bir albomluq mahnı var yəni. Var, hə. Onda bir albom işləmək lazımdır. Məhz Könül Kərimovanın bəstələri adlı bir layihə. Deyilir, niyə yazmırsan? Deyirəm, maşallah, Cabbar Musayev kimi bəstəkar yanımda, tənbəlləşirəm də bəs necə. Biz əstəğfurullah, yəni hər kəsin öz işi var. Hörmətli tamaşaçılarımız, Könül xanım Kərimova, bizim əziz dəyərli qonağımız Könül xanım Kərimovayla biz birazdan söhbətimizi davam etdirəcəyik. Hələlik mən sizə verilişimizin xüsusi sponsorundan danışmaq istəyirəm. Söhbət tadlı, ləzzətli Chipsim chipslərindən gedir. Chipsim chipsləri şəhərin bütün mağazalarında satılmaqdadır. Çünki onu sevən, onu dadmaq istəyən çoxdur. Ona görə ki, təbii məhsuldur, orqanikdir və doğma Azərbaycanımızın tarlalarından süfrənizə əl dəymədən qablaşdırılaraq gətirilənir. Könül xanım, sizə Azərbaycan məhsulundan Chipsim chipslərindən hədiyyəmiz var. Gözəl gününüz olsun. Bunu bizdən qəbul edin. Çox dadlıdır. Çox ləzzətlidir. Biz baxarsız dadına. Uşaqların ən sevimli belə məşğuliyyəti. Eynən. Chipsim, doğma Azərbaycanımızın tarlalarından süfrənizə. Gəlirəm, evdə gözün gəlirəm, gətirirəm sizin deyək. Hörməti tamaşaçılar, verilişimizin sponsoru isə tanınmış həkim, cərrah, mama, ginekoloq Ay Ulduz xanım Abuşovadır. O da bütün peşəkar həkimlər kimi normal doğumu tövsiyə edir, amma yox, sağlığınızla bağlı normal doğumu tövsiyə olunmursa sizə, o zaman keysəriyyə əməliyyatını Ay Ulduz xanım Abuşova öz öhdəsinə götürür və əmin olun ki, normal doğuma yaxın, az ağrısız, az travmatik bir əməliyyat olunacaqsınız və bir də onu sizə bir məsləhət görün, bir tövsiyə edim ki, əgər Ay Ulduz xanım Abuşovaya müraciət etsəniz, heç kimə bizim doktorumuzun dediyinə sizə çatdırıram, heç kimə sonsuzluq diaqnozu qoyulmayacaq. Odur ki, müraciət edin, 15 ildir bu sahədədir və bu illər ərzində pasientlərinə hər zaman sevinc və xoş xəbərlər çatdırıb. Təşəkkür edirəm. Özəl Xüsusi sponsor Chipsim chipsləri. Sponsor cərrah mama ginekoloq Ayulduz Abuşova. Səni gözəl Allahım, qismətimə yazdın. Nə qədər şükür etsəm, bilirəm ki azdın. Yar mənə rəhmətdi, lütfünü göstərdi. Səni mənə göylərdən hədiyə göndərdi. Səni gözəl Allahım, qismətimə yazdın. Nə qədər şükür etsəm, bilirəm ki azdır. Yar mənə rəhmətdi, lütfünü göstərdi. Səni mənə göylərdən hədiyə göndərdi. Həyatıma gəldin ən kədərli anımda. İstəyirəm ki bir ömür qalasan yanımda. Sənə sevgim qəlbimdə, eşqim canımda. Yaxşı ki varsan ömrümdə, həyatımda. Həyatıma gəldin ən kədərli anımda. İstəyirəm ki bir ömür qalasan yanımda. Sənə sevgim qəlbimdə, eşqim canımda. Səni mənə yazan Rəbbimə şükürlər olsun. Qismətimə yazdın, nə qədər şükür etsəm, bilirəm ki azdır. Yar mənə rəhmətdi, lütfünü göstərdi. Səni mənə göylərdən
sevgim kalbimde, aşkım canımda. Yaxşı ki varsa ömrümde, hayatımda. Hayatıma geldin en kederli anımda. İsteyirəm ki bir ömür kalasan yanımda. Sana sevgim kalbimde, aşkım canımda. Seni bana yazan Rabbime şükürler olsun. Hayatıma geldin en kederli anımda. İsteyirəm ki bir ömür kalasan yanımda. Sana sevgim kalbimde, aşkım canımda. Seni bana yazan Rabbime şükürler olsun. Seni bana yazan Rabbime şükürler olsun. Teşekkür ederim Könül Hanım. Doğrudan da öyle insanlar vardır hayatımızda. Məhz onlara göre biz Tanrı'ya şükürler edirik. Mesela çünkü biz indi öyle insanlar da var ki biz onları seçmirik de hayatımızda. Biz gözümüzü açırıq, onlar bizim yanımızda da. Mesela çünkü valideynlerimiz. Daha sonra evladımız, bir evlat payı istəyirik Tanrı'dan ama bilmirik o kim olacak. Bax, bəzi insanlar, dostlar vardır həqiqətən də, ona ama biz özümüz seçirik. Məsəl üçün, rəfiqəni özümüz seçirik. Siz sənət adamısınız, çalışdığınız rejissoru özünüz seçirsiniz, bəstəkarınızı özünüz seçirsiniz, çıxdığınız verişi özünüz seçirsiniz. Ama elə varlıqlar var ki, dediyim kimi, biz özümüz seçmirik və onlara görə də şükür edirik Tanrı'ya. Yeri gəlmişkən sizin elə sizin kimi də istedadı bir övladınız vardır. Allah onu saxlasın. Könül xanım, ona özünüz istədiniz. Acan, qızınız, mən indi sənət adamı olduğu üçün, yəni o qızınızı demirəm, məhz o ifaçı, sizin oğlunuz ifaçıdır. Ona siz özünüz tövsiyə ediniz ki, gözəl səsin var oğlum, oxu, yoxsa özünün içində var idi belə bir musiqiyə həvəs? Əslində, təsadüfən oldu. Yəni, sadəcə, belə deyim, bütövlükdə köklənməyib sənətə, sadəcə bir istəkdir. Meloman. Bəli, bəli, bir hobbi kimi deyək. Ancaq musiqini bitirib. Yəni, bitirməsi təbii ki, Bülbül adına musiqi məktəbini bitirib. Ona görə belə alındı. Sonra başqa fakültəyə, başqa universitetə getdi, tarix üzrə. Amma yenə də haradasa, deməli, bu yoldan keçməliymiş. Belə. Ümumiyyətlə, bu sənət ağır sənətdir sizin üçün. Məsəl üçün, övladınızdır da, istəməzsiniz onun ayağı daşa dəysin. Sizcə, o yəni, bu sahədə baş çıxara bilərdir. Ümumiyyətlə, sizcə, həqiqətən mi bu sahə dedikləri kimi ağır sənətdir? O, elə bir xarakteri var ki, Rəşadın, o tək olsaydı, mən olmasaydım, o çətin. Xarakterinə görə o çətin olardı onun üçün. Ancaq mən varam deyə bugün... Arxasındayam dağ kimi, elə mi? Belə. Köy xanım, bilirəm ki, libas dəyişəcəksiniz. Hə, dəyişim də, bəs bu gözəl, bu gözəlliyə... Biraz da gözəllik qatmaq lazımdır. Bir könüldən min könülə, Könül Kərimova bu axşam özəldədir. Gözləyirik sizi. Çox sağ olun. Səbirsizliklə. Sandı harda, harda söyle harda, gözlemekten yorulmuşam. Harda, sandı harda, harda söyle harda, hesaplardan kovrulmuşam. Harda, sandı harda, harda söyle harda, gözlemekten yorulmuşam. Harda, sandı harda, harda söyle harda, hesaplardan kovrulmuşam. Gözlerim arkanca gezer.
yoldan kovulmuşam. Harda sen de harda, harda söyle harda, gözlemekten yorulmuşam. Harda sen de harda, harda söyle harda, azaplardan kovulmuşam. Anlar ile sizin özünüzü həsr edirəm. Harda diz neçə vaxtdır? Niyə gəlmirdiniz verilişinizə? Əsas odur gəldim. Əsas odur gəldim özdəki xüsusi özəl geyimlərlə. Amma deyim sənə ki, ha canım. Dəvətsiz plansız hər ay buradayam. Novruz bayramında yenə görüşürük. İnşallah. Novruz bayramı çünki sizin çox gözəl milli musiqiləriniz var. Tam Novruz bayram abı havalı mahnılarınız var. Gözləyirik Novruzda da. Çox sevdim bu verilişi. Təşəkkür edirəm. Kazım, ürəkdən deyirəm, xahiş edirəm bu dediklərimi də efirə, tamam. Efirə verin. Yəni, həqiqətən bizim ehtiyacımız var belə verilişlərə. Sağ ol. Siz ifaçının işi mahnı oxumaqdır da. Bəli. Onu da düzgün təqdim eləmək lazımdır. Bizi söhbət də lazımdır. Siz sənətkarların, siz gözəl ifaçıların fikirləri də bizə bəli, çox maraqlıdır. Bəli. Amma ifaçının işi musiqidir. Nə olur olsun, musiqiyə aid suallar olsun, musiqi ilə bağlı olsun. Yəni bizim işimizə aid, peşəmizə aid. Yəni bəli, çərçivədən kənara çıxmaq heç xoşa gələn bir şey deyil. Onun baxıdansı da çox gözəl bir rəqs hazırlamışlar. Çox minnətdaram. Çox sağ olun. Çox yeri sağ olun. Gəlmişkən bu mahnıya görə Hikmət Aslanova təşəkkür edirəm. O da İmişlidəndir. Amma biləsiniz, hə. Tamam, olsun. O birinci mahnı da Qurbanın oğlum da Hikmət Aslanovundur. Sözləri Zemfira xanım Əlişqızı. Dostlar, mən sizi özəl kulisə yola salıram. Növbəti mahnıda görüşmək ümidilə. Könül xanım, bizim çox rahat bir kürsümüz var. Massimo Mebel'in xüsusilə bizim üçün maşallah göndərdiyi. Heç qoymadınız ki, gedim əyləşim İndi orada. İndi elə zamanıdır ki, baxa, baxa biraz oturaq, söhbət eləyək. Çünki söhbətlər çoxdur. Buyurun. Hörmətli tamaşaçılarımız, biz dediyim kimi Massimo Mebel'in bizim üçün xüsusilə göndərdiyi özəl kürsüdəyik və mənim Könül xanıma bir çox neçə güzəldi sualım olacaq. Çox təşəkkür edirəm. Çox güzəldi. Bu arada bizim yeni bardağımızı da görürsünüz də necə par-par parıldayır. Mənim elə gələndən gözüm düşüb bunlara. Özü dedim ki, bu ilk dəfədir ya, ilk dəfədir sizə qismət oldu. Bunu mən çox təşəkkür edirəm. Bəli, Həmid
Nəbiyev adı çox gənc istedad var. Mikrofonları bəziyir, daha sonra bardaqları bəziyir. Həmən gəlirəm. Verilişdən sonra gəlib səni tapacağam. Bunu da buradan uğurlayacağam, deyim biləsən. O qurbandır sizə. Çox qəşəngdir, çox. Təşəkkür edirik. Həmin çox sağ ol. Bax bu gözəl bardağa görə özəl media. Bax bu bizim çay. Sağ ol Həmid, sağ ol, çox sağ ol. Qabımız da bir başqa gözəldir. Kön xan, bir daha xoş gəldiniz özələ. Çox sağ olun, çox. Siz bir çox istedadı özünüzdə birləşdirirsiniz. Siz təkcə ifaçı deyilsiniz. Siz bayaq söylədiniz, sizin musiqiçi kimi bəstələriniz var. Siz çox yaxşı həm də aparıcısınız. Hələ illər öncə qonşu kanalların birində. Bu nə sevgidir, bu nə hobbidir? Kön xanım. Yəni, elə o zamanda mən elə efir vasitəsilə Lamiyə xanımı salamlayıram. Lamiyə Ələkbər qızı. O vaxtı da onun təkidi ilə oldu, çox təsadüfən. Əslində, mənim üçün çox əziyyət idi. Yəni, danışmağı sevmirdim deyə, heç sevmirdim. Əlavə işdir də, sizin əsas işiniz deyil bu. Deyim ki, itiraf edeyim ki, asan peşə deyil, çox. Yəni, sizdən sonra aparıcılar məni, necə deyim, üzürlü saysınlar. Elə mən az da olsa o müddətdə mən anladım ki, başa düşdüm ki, aparıcılıq peşəsi nə qədər məsuliyyətdir. Bir işdir. Çünki ən əsası gələn qonağı, dəvət etdiyin qonağı tam bütövlükdə tanımalısan. Tanımalısan, nazı ilə oynamalısan. Bəli, bəli, onun yeri gələndə kaprizləri var, onun həm xasiyyət olmalısan. Nə bilim, hər kəsin bir az öz dilində danışmaq çətindir, çox çətindir. Çalışırdım ki, yəni, öhdəsindən gəlim. Öhdəsindən gəlim. Köyün xanım, hər bir yaşın, hər bir dövrün, hər bir zamanın bir arzusu vardır. Bugün, məhz bugün, 2024-cü il, Könül Kərimovanın ən birinci arzusu nədir? Bax, onun reallaşmasını istəyək. Mən, çox sağ ol bu sualına görə, mən çox səmimi bir etiraf edəcəm. Bayaq sevgidən danışdıq. İllər ötdükcə anlayırsan ki, həyatda elə sevgi var ki, elə sevgilər var ki, ondan ötəsi yoxdur. Ondan ötəsi yoxdur. Bu da evlada, nəvəyə olan sevgidir. Mənim hal-hazırda tək bir arzum var. Səhər də o ürəyimdədir, axşam da, bütün hər gün ki, mən oğul toyu görürüm. O zaman Könül xanım, bir arzu tutun. Hə, bir arzu tutun. Bir arzu tutun və o ifa edin. Elə bir arzu tut mahnısını ifa edin. Nə gözəl, Namiq Araşxurlu repertuarındandır. Musiqisi Xəyyam. Gözəl, gözəl, dinləyək, dinləyək. Sığal çəkər, qorxuram ayrılan.
insan çeker. Geri dönmedim boşa, biraz insafa gelmedin. Akıl demiştin bir ola, sözünü tutabilmedin. Bir arzu tut, bu gece yum gözlerimi. Hayalına gelin gidin, dar hırap hiç olmasa. Bir yüzünü görün gidin, alacağım bu candısa. Onu sana verim dedim, sen rahat öz ömrünü sür. Ben de rahat ölüm gidim. Bir üzülüm görüm gelim, alacağım bu canlısa. Onu sana verim gelim, sen rahat öz ömrünü sür. Ben de rahat ölüm gelim, bu gece yum gözlerini. Hayalına gelim dedim, darıkram hiç olmasa. Bir üzülüm görüm gelim, alacağım bu canlısa. Onu sana verim gelim, sen rahat öz ömrünü sür. Ben de rahat ölüm gidim. Bak bu mahnı Namık Karaçoğlu'nun repertuarından yani. Dediniz. Könük Hanım sizin demeli bu Namık Karaçoğlu ile illere söykenen bir duetiniz var idi. Hansı ki ülkede hit olmadı. Ne bileyim, hitten de yukarı ne var olabilir? Patlayış da olmadı. Yani. Bir büyük bir rezonans yarattı. Evet. Çünkü elə sözler, elə mahnı, yani Azərbaycan musiqisində istifadə olunmuşdu. Balaca bir keçid olarak 90-cı illərdə Brilliant Dadaşova ve Anar Nağılbaz Mən Səni Sevirəm mahnısında ve bir de illər sonra daha geniş mövzuda məhz bu duetdə. Siz bu dueti təklifi gələndə bu riski göze aldınız mı bu sözleri? Çünkü bazen mahnı ifaçının üstüne ele oturur ki, ele hopur ki. Yani, o vaxt çetin idi. Çetin idi hususuyla. Vurguladın, çok çetin idi. Hatta mene kadar da sonradan bildim ki teklifler gelip olunmuştu birçok ifaçlara. Hamı biraz qəribə qarşılamışdı ki, necə olar? Yəni o vaxt çətin idi. Meyxana ilə, meyxana janrı ilə musiqinin sintezi. Elə mən də biraz adi qarşılamadım. Mövzu da çox riskli idi. Çox riskli idi. Narahat qaldım bir anlıq ki, necə olacaq? Amma təbii ki, Namiqə görə belə bir an dayandım ki, Namiq artıq sözün demişdi və çox da sevilirdi. Düşündüm ki, pis olmaz. Amma necə qarşılayacaqlar, onu biz bilə bilməzdik. Yenə də o hər ikimizə elə biraz təkan verən onun həm onun işbirliyi olduğu Muğamat prodüseri. Mənim də təbii ki Cabbar Musayev. O iki nəfər bizə dedilər ki, dəstək bu dəstək oldular ki, bu mütləq ərsəyə gəlməlidir və çox gözəl əla olacaq və siz demiş, əla yox, yəni o qədər narahat idim. Çox da belə çox maraqlı, çox gözəl qarşılandı. Hörmətli tamaşaçılarımız, özəl Könül xanım Kərimova ilə davam edir. O qədər maraqlı həm söhbətdir ki, Könül xanım danışır və mövzulardan mövzulara keçid alırıq. Amma biz musiqi dinləmək istəyirik. Biz indi bütün vəfalı tamaşaçılarımız üçün vəfalı yarım mahnısı. Cabbar müəllimi bir daha ürəkdən salamlayırıq. Allah can sağlığı versin, gözəl mahnılar yazsın, biz də eşidək. Feyziya abla.
Hörmətli tamaşaçılarımız, özəl davam etməkdədir. Mən sizə bir daha verilişimizin xüsusi sponsorundan danışmaq istəyirəm. Söhbət dadlı, ləzzətli Çipsim çipslərindən gedir. Çipsim çipsləri Doğma Azərbaycanımızın tarlalarından süfrənizə əl dəymədən qablaşdırılaraq gətiriləndir. Hər bir çeşidi ləzzətlidir, təbii məhsuldur, orqanikdir və şəhərin bütün mağazalarında satılmaqdadır. Biz özəl media Qəbələdə Çipsim çipslərinin hazırlandığı müəssisədə olduq və öz gözümüzlə şahid olduq ki, Könül xanım, bu çipslər necə hazırlanır? Əməli başlı kartoflar yuyulur, təmizlənir, əl dəymədən qablaşdırılır, son texnologiyalarla yuyulur və... Nə gözəl. Keyfiyyətinə söz yoxdur demək ki. Bəli, nuş olsun, çipsin. Bəli, nuş olsun, hər kəs buyurub rahatlıqla alıb dadına baxa bilər. Təşəkkür edirəm. Özəl Xüsusi sponsor Çipsim çipsləri. Sponsor cərrah mama ginekoloq Ayulduz Abuşova. Doğma ARB TV-də reklamlar bitdi. Hörmətli tamaşaçılarımız, sonda gözəl bir mahnı eşidəcəyik. Bir daha bizim dəyərli qonağımızdan Könül xanım. Siz bilsəniz, bugün mənə necə xoş enerji ötürmüş oldunuz. İnan ki, qarşılıqlıdır, Kazım. Mən yenə də dönə-dönə sənə xüsusi təşəkkür edirəm ki, nə gözəl, nə yaxşı ki, bax, bu verilişi ərsəyə gətirmişsən. Mən belə bilirəm ki, bütün sənət dostlarımın adından rahatlıqla sənə təşəkkür edə bilərəm. Mən təşəkkür edirəm. Çox sağ ol, nə xoş, nə xoş. Gözəl. İşini sevən bir insan üçün qarşı tərəfdən, illərdir bu sahədə olan insandan belə söz eşitmək məni ancaq sevindirə bilər. Biz yenə görüşəcəyik, özə çox tez bir zamanda. Mütləq, çoxdan da belə verilişlər yoxdur. Nə gözəl, yaxşı ki varsan, sağ olun. Hörmətli tamaşaçılarımız, Könül xanım əgər bizi tərifləyirsə, demək ki, bizi qiymətləndirən bayaq özünüzdə dediniz, tamaşaçıdır. Ona görə sizə də təşəkkür düşür. Çünki siz bu verilişləri, sevdiyiniz mahnıları dildən dilə salırsınız, müzakirə edirsiniz, xoş rəylər yazırsınız. Çox sağ olun hər birinizə. Biz yenidən görüşəcəyik sizinlə. Odur ki, ARB-də qalın, keyfiyyətdən, yaxşı musiqidən zövq alın. Gecəniz xeyirə qalsın. Dözə bilmirəm, ya sən, ya da
sen başkasını istemiyorum. Gördüğüm, dokunduğum herkes senden ibaret. Baştan ayağa yanır canım, sanki gelip çatır kıyamet. Yeter artık öldür beni, sana çatsın bu işkence. Seninkisi ceza değil, bildiğin ağır cinayet. Gördüğüm, dokunduğum herkes senden ibaret. Baştan ayağa yanır canım, sanki gelip çatıp kıyamet. Yeter artık öldür beni, sana çatsın bu işkence. Seninkisi ceza değil, bildiğin ağır cinayet. Gördüğüm, dokunduğum herkes senden ibaret. Baştan ayağa yanır canım, sanki gelip çatıp kıyamet. Yeter artık öldür beni, sana çatsın bu işkence. Seninkisi ceza değil, bildiğin ağır cinayet. Hususi sponsor Çipsim Çipsleri. Sponsor cerrah mama ginekolog Ayulduz Abuşova. Özel.